her yerde var. Sənəd her yerde var. Gətin təqdim eləyin də zəhmət olmasa. Gətin torpağını alın sənədinə də baxın. Təqdim eləyin. Siz bayramlı qohumusuz. Ramil bayramlı qohumusuz. Hədən Nazim bayramlıdır da bu da. Hə, bildim. Aydın məsələ. Günlərdir ölkə mətbuatında tirajlanan və təbibin icraçı direktoru Ramin Bayramlıya aid olduğu iddia edilən villa qarşısında Kanal 13 əməkdaşları canlı efirdə araşdırmalar aparıblar. Çəkiliş zamanı əməkdaşlarımıza qarşı təzyiq göstərən ərazidəki şəxs Razim Bayramlı tikilinin ona aid olduğunu iddia edib. Buradan da bir iki. Ay sol. Gördüyünüz kimi hazırda bu şəxs, bax bu şəxs canlı yayımda qeyd edək ki, əlimi dağıtdı. Ha, gördüyünüz kimi bu şəxs deməli mikrofonumuzu qırdı və kameramıza yumruq atdı. Daha sonra Kanal 13 əməkdaşlarının ondan tikilən villanın və torpağın sənədlərini göstərməsini istəməsinin ardınca məlum olub ki, kameralara yumruq atan bu şəxs Ramin Bayramlının qohumu Razim Bayramlıdır. Gətin təqdim eləyin də zəhmət olmasa. Siz bayramlı qohumusuz. Ramil bayramlı qohumusuz. Hədən Nazim bayramlıdır da bu da. Hə, bildim. Aydın məsələ. Təşəkkür edirik verdiyiniz informasiyaya görə. Qeyd edək ki, canlı efirdən sonra redaksiyamıza daxil olan məlumatlara görə Razim Bayramlı Ramin Bayramlının qardaşıdır. Diqqəti cəlb edən digər bir məqam isə villanı tikdirdiyini iddia edən Razim Bayramlı arıçılıq təsərrüfatının olduğunu deyir. Mənim arı təsərrüfatım var, o təsərrüfata görə bu evi tikmişəm. Adı soyadı nədir? Vaxtda verilən də yalan. Lakin bu tikilinin inşası məhz Ramin Bayramlının təbibin icraçı direktoru olmasından sonra başlaması iddiaların əsassız olmadığına inamı artırır. Hörmətli izləyicilər, gördüyünüz kimi bu vətəndaş qeyd edir ki, torpaq mənimdir və tikdirən evi də mən tikdirirəm. Bu ümumiyyətlə mediada belə bir informasiya getmişdi ki, gördüyünüz bu villa Ramil Bayramlı Təbbin icraçı direktoru Ramil Bayramlıya aiddir. Biz də gəldik, yerində araşdırdıq və onun belə götürəndə familiyasından hiss elədik ki, bu onun qohumudur.